أعوذ بالله من الشيطان الرجيم. بسم الله الرحمن الرحيم. إنا أنزلناه في ليلة القدر وما أدراك ما ليلة القدر ليلة القدر خير من ألف شهر تنزل الملائكة والروح فيها تنزل الملائكة والروح فيها بسم الله الرحمن الرحيم. إنا أنزلناه في ليلة القدر وما أدراك ما ليلة القدر خير من ألف شهر تنزل الملائكة والروح فيها تنزل الملائكة والروح فيها بإذن ربهم من كل أمر سلام هي حتى مطلع الفجر صدق الله العلي العظيم. Bağışlayan ve mehriban Allah'ın adıyla hər vaxtınız xeyir olsun, dəyərli izləyicilərimiz, gözəl tamaşaçılarımız. Ramazan ayının növbəti günündə, son həftəsində xoş gördük hər birinizi. Allah Taala tutduğunuz orucları, etdiyiniz ibadətləri qəbul etsin deyirik. Ramazan ayı doğrudan da fəzilət dolu bir aydır, şeytanın zəncirləndiyi bir aydır, rəhmət qapılarının açıldığı bir aydır, cəhənnəmin qapılarının bağlandığı bir aydır. Doğrudan da bu ayın hikməti, bu ayın fəziləti sonsuzdur. Və bu ayın əsas əməllərindən biri də tutulan orucla, edilən ibadətlə bərabər yaxşılıq etməkdir. Və bugünkü mövzumuz da xeyir əməl və yaxşılıqdır. Mövzumuza keçid etməmişdən öncə dəyərli qonaqlarımızı sizlərə təqdim edeyim və bugün də bizim dəyərli qonaqlarımız, gözəl ilahiyyatçılar, dəyərli din alimləri, ruhanilər, Hacı Rauf Sərdarov və Hacı Fərrux Miriyev bugün bizlərləndir. Eyni zamanda bizim gözəl məddahımız, şair Vüqar Nəcəfli bugün bizlərləndir. Hacı, sualımız ondan ibarətdir ki, yaxşılıq, xeyrül əməl Quranda necə danışılır bu haqda? Bizim Peyğəmbərimizin,
imamlarımızın həyatında bu məsələlərə necə toxunulub, istəyərdik tamaşaçılarımıza bu haqda ətraflı məlumat verəsiniz. Bağışlayan və rəhm edən Allahın adıyla mən də salamlayıram bizi izləyən əziz tamaşaçıları. İnşallah ki, Allah Taala tutduğu oruzları, qıldığı namazları qəbul eləsin. Təşəkkür edirəm sizə və burada xidmət olan hər bir kəsə. Məddahımız burada bizləndir, neçə günlərdir, Seyid buradadır. Allah hamılarına kömək olsun. Bəli, Ramazan ayı həm də yaxşı əməllər ayıdır. Və Qur'an-ı Kerimdə və Peyğəmbərimizin əyimmələrin həyatına baxanda kifayət qədər ayələrimiz vardır ki, xeyir əməl barəsində, yaxşılıq barəsində biz Ramazan ayı boyunca bu Qur'an nazil olan ayda Qədir gecələrində Qədir surəsi haqqında danışdıq və bu Qədir surəsində də buyurur ki, Leylatul Qədri xeyrun min əlfi şəhr. Elə Qədir gecəsinin özü bir xeyirli gecədir və burada edilən bütün ibadətlərə necə ayədə buyurur ki, əgər bu gecə min aydan üstündürsə, bu ayın ibadətlərinə də, zikirləri də o şəkildədir ki, min qat Allah Taala insanoğluna ibadət, itaat edən insana savab verir. Ümumiyyətlə, insanın yaxşı əməlləri ilə bağlı insana verilən savabların həddi hududu yoxdur. Qur'an-ı Kerim özü bu mövzulara toxunur, yenə deyirəm, ayələrdə, hədislərdə. Və biz ki, bugün xeyir əməldən, həm də yaxşılıqdan danışırıq. İlk öncə bizi hər gün 5 vaxt namaza çağıran azan səsində biz eşidirik ki, Həyyə əla xeyrül əməl, həyyə əla xeyrül əməl. Xeyir əməl etməyə tələs. İnsanı namaza çağırır və namazla bərabər insan həm də xeyir əməl etməyə. Çünki Allah Taala ki, insanı xəlq edib və insanın xilqətində bu xeyir iş görmək, gözəl işlər görmək, yaxşılıq etməklər onun xilqətində vardır. Və Allah Taala necə özü gözəldir və insandan da gözəl əməllər, yaxşı əməllər, həsənələr istəyir. Və insanın dəyəri də elə onun o etdiyi əməllərin müqabilindədir. Çünki insanlar öz əməllərinin girovundadır. İnsan yaşadığı həyat boyunca əgər xeyir əməlləri, yaxşı əməlləri çoxdursa, nə xoş onun halına. Və bu Ramazan ayında edilən xeyir əməllər, edilən yaxşılıqların həqiqətən də saysız hesabsız savabları var. Hətta saya hesaba gəlməyən savabları vardır. Və Peyğəmbərimiz Ramazan ayında elədiyi xeyir əməllər, İmam Əli əleyhissalamın, İmam Həsənin, İmam Hüseyn əleyhissalamın Ramazan ayında və ilin ömürlərinin bütün həyatlarının bütün anlarında etdikləri yaxşı əməllərin, yaxşılıqların həddi hududu yoxdur. Yaxşılıq dediyimiz bir əxlaqi keyfiyyət ki var. İnsan yaxşılığı kimi etməlidir, yaxşılığın ünvanı nədir, yaxşılıq tək maddi cəhətdən, pulla, sərvətlə edilən yaxşılıq deyil. Yəni, Allah Quranda buyurur ki, birdən bir yaxşılıq edə bilmirsənsə, birinin əlindən tuta bilmirsənsə, heç olmasa ona yaxşı bir xoş sözdir. Heç olmasa xoş sözlə onun könlünü al, ürəyini al. Və məhz Ramazan ayında oruc tutan insanın və etdiyi yaxşılıqların Allah yanında məqamı bir başqadır. Çalışmaq lazımdır ki, Ramazan ayında insan yaxşı əməllərə daha çox üstünlük versin. Çünki biz dedik ki, yaxşılıq tək mal, yəni var, dövlət, maddi cəhətdən kiməsə yardım etmək deyil. Hədislərimizdə vardır ki, sizlərdən ən xeyirliyimiz, ən yaxşılarımız onlardır ki, onlar Qur'anı öyrənərlər və başqalarına da öyrədərlər. Məhz bu ayda, Qur'an nazil olan ayda insanın Qur'an öyrənməsi və onu başqalarına öyrətməsi, bu özü də bir yaxşı əməldir, özü də bir xeyir əməl sayılır. Və biz Qur'an-ı Kerimə müraciət edəndə biz hamımız bir gün bu dünya ilə vida edəcəyik, gecdiz. Amma biz bu sözümüzün əvvəlindədir ki, bu dünya ilə vida edəndə bizim üçün bu dünyada qalacaq. Dünyadan bizim bu dünyadan o dünyaya aparacağımız bizim əməllərimizdir. Nə xoş o insanın alına ki, onun yaxşı əməlləri, xeyir əməlləri daha çoxdur. Çünki Allah Qur'anda ən qısa surələrindən birində bizə böyük bir mesaj verir və burada böyük bir ibrət bizə göstərir. Buyurur ki, Allah ən and içir zamana, vaxta və zamana, vaxta and içdikdən sonra Allah Taala ki, buyurur ki, Bismillahirrahmanirrahim vəl əsr innəl insanı ləfi xusur. Allah insanı xərq edib və buyurur ki, insan xəsarətdədir.
biz xəsarətdə deyəndə, ziyan deyəndə bəziləri yenə deyirəm, xəsarət, ziyan deyəndə ancaq maddi cəhətdən hansısa bir çətinliyə düşəndə, insan hansısa bir sıxıntıya düşəndə onu deyirlər ki, xəsarət, ziyan. Amma Allah Taala burada ki, ayənin birinci ayədə vaxta, zamana, əsrə and içir, ikinci ayədə vurur ki, yəni zaman nöqteyi nəzərdən, vaxt nöqteyi nəzərdən insan daim xəsarətdədir. Alimlər bunu bir çox təfsirlərində qeyd ediblər ki, hətta böyük alimlərdən biri bu xəsarət sözünü yayda, isti havada buzun əriməsi misalında göstərdi ki, necə günəşin istiliyi buza dəyir və buz yavaş-yavaş damcı-damcı başlayır əriməyə, yox olmağa gedməyə. İnsan ömrü də belədir. An-ba-an, saat-ba-saat, gün-bə-gün, ay-ba-ay, il-bə-il insan ölümə yaxınlaşır. Bax, xəsarət dediyimiz, ziyan dediyimiz budur. Görəsən, bütün insanlarımız ziyan içindədir. Allah özü Quran-ı Kerimdə, yəni Əsr surəsinin 3-cü ayəsində buyurdu ki, illər ləzini istisna qoyubdu ki, müəyyən insanlar vardı ki, onlar heç vaxt xəsarətdə deyirlər. Onlar kimlərdir? İllər ləzini əmənu, birinci iman gətirən şəxslər. Baxın, Allah Taala məhz Ramazanda da orucluğu buyuranda buyurdu ki, ya əyyuhəl ləzini əmənu, ey iman gətirənlər, kutib əleykum siyamu kəmə kutib əlil ləzini min qablikum. Ləalləkum tətləqum. Baxın, Allah da birinci iman gətirən şəxsləri bizə görsədir. Və bu ayədə də, bu surədə də, ayədə ki, buyurur ki, illərlədini amən, o iman gətirən şəxslər heç vaxt xəsarətdə olmazlar. Allahını tanıyanlar, Allaha iman gətirənlər, mömin insanlar, onlar heç vaxt xəsarətdə olmazlar. İkincisi kimlərdir? Və əmilus salihat. Baxın, ikinci toxunduğumuz mövzudur ki, salih əməl edənlər. Yaxşı əməllər edənlər. Kimin yaxşı əməli çoxdursa, nə xoş onun halına. Və insan öz əməllərinin cürovudur, bayaq qeyd edədik. Və bu əməlləri bu az-azıq bir ömürdə çalışmaq lazımdır ki, daim xeyir işlər görəsən, yaxşı işlər görəsən, xeyir əməllər edəsən. Və sonra da ayədə buyurur ki, kimlər xəsarətdə deyil, ziyanda deyil, onlar haqqa tövsiyə edərlər. İnsanlara haqqa çağırırlar, haqq işlərinin dalınca çağırırlar, batil işlərinin dalınca gedmələr və bir məqam da burada qeyd olunur ki, vatavasa bir səvr. İnsanları səbrə tövsiyə edən, yəni səbr edən insanlar, haqqa tövsiyə edən insanlar, iman gətirənlər və bir də salih əməl edən insanlar, xeyir əməl edən insanlar, yaxşılıq edən insanlar heç vaxt xəsarətdə olmaz. Biz səhv eləmirəmsə valideynlə bağlı mövzularımıza toxunduq ki, Həzrəti Rəsulullaha buyurulanda ki, Allahın Rəsulu yaxşılıq eləmək istəyirəm, kimi eləyim? Həzrəti Rəsulullah 3 dəfə buyurur, get anana, 4-cü dəfə buyurursa, get atana yaxşılıq elə. Bu da yaxşılığın bir ünvanıdır və çalışmaq lazımdır. Bu Ramazan ayında bacardığımız qədər yaxşılıq edək. Yaxşılığın bir növü də budur ki, insan küsürləri barışır, bu özü bir yaxşılıqdır. İnsan iki nəfərin arasında sülh yaradır, bu özü də bir yaxşılıqdır. Və çalışmaq lazımdır ki, Ramazan ayında yaxşı əməllərimizin sayı daha da çox edək. İnşallah Seyid danışar, yəni yenə əlavə söhbətlərə qoşular biz. Təşəkkür edirik Hacı. Çox dəyərli, ibrətamiz fikirləriniz üçün var olun. Və Hacı buyurun. Bismillahirrahmanirrahim. Mən də dəyərli izləyiciləri salamlayıram. Artıq mübarək Ramazan ayına sayılı günlər qaldı. Ramazan ayı yekunlaşmaq üzrədir. Hacı da qeyd etdi, yəni ki, bu ayın bir neçə gözəl sifətləri var. Bu gözəl, dəyərli sifətlərdən biri də yaxşılıq etmək, əməli salih işlər görmək, imanı möhkəmləndirmək və xüsusən təqva, təqvalı olmaqlıq xüsusiyyətində insan gərək inkişaf etdirməlidir təqvasını. Mübarək Quran-ı Kərimə baxsaq, əməli salih işlər barəsində ayələr çoxdur. O cümlədən Bəqərə surəsinin 25-ci ayəsində Allah təala buyurur ki, Bismillahirrahmanirrahim Və bəşirilləzinə əmənu və əmiləs salihət Ənnəllahun cənnətin təzrimin təhdiyəl ənhar. Deyir, iman gətirib, yaxşı işlər görən şəxslərə müjdə ver ki, onlar üçün ayaqlarının altında axan çaylar vardır. Ümumiyyətlə, mübarək Qur'an-ı Kerimə baxsaq, görərik ki, iman ilə salih əməl yanaşı gəlir. İman ilə salih əməl yanaşı gəlirsə, demək, bunlar ikisi bir sinifdəndir. Yəni, insan imanlıdırsa, Allaha iman gətiribsə, ibadət əhlidirsə, demək, imanlıdırsa, mömündirsə və bunu əməldə ümumiyyətlə görsətməlidir. Əməldə görsətmək üçün bu əməldə görsədilən əmələ deyərlər salih əməl, xeyirli əməl. Yəni, möminin gördüyü iş, gördüyü əməl salih əməl ola bilər. Yəni, pis əməl ola bilməz, mümkün deyil. Yəni, mömin ki, ibadət əhlidirsə,
əməli də hökmən mümkünsüz deyir ki, olmasın. Ümumiyyətlə, salih əməllər bütün gözəl sifətlər, bütün gözəl əməllər, salih əməllərin içində cəmləşib. Məsəl üçün, təvazükarlıq, səxavət, sədəqə vermək, əl tutmaq, bütün bunların hamısı elə salih əməllərin içində yerləşib. Həzrəti Rəsulullah özü buyurur ki, bayaq da Hacı da qeyd elədi, o hədisdə buyurur ki, bacardığınız qədər yaxşı işlər görün, sədəqə verin. Hətta bir nəfər gəldi, imkanım yoxdur, Peyğəmbər bir ovuc xurma götürdü, bir ovuc xurma da olsa sədəqə verir, deyir, ya Rəsulallah, ona da imkanım yoxdur, götürdü, bir ədəd heç olmasa xurma verin, deyir, ona da gücüm çatmır. Xurmanı iki yerə böldü, deyir, yarısı qədər də olsa bir xurma sədəqə ver, yaxşı iş gör. Deyir, ya Rəsulallah, ona da gücüm çatmır, Peyğəmbər bir qab, bardaq su götürdü, dedi, imkanın çoxdursa bir su heç olmasa verəsən, yəni əli boş qaytarmayasan. Dedi, ya Rəsulallah, buna da gücüm çatmır. Həzrət Rəsulallah təbəssüm etdi, dedi, elə isə xoş sözdür. Yəni, xoş söz də bir gözəl əməldir, gözəl sədəqədir, gözəl bir işdir. Yəni, salih əməllərin içində bu kimi şeylər, miskinlərə əl tutmaq və yaxud da götürək təvazikarlığın özü, yəni, sadəliyin özü, yaxşı bir əməlin ən gözəl sifətlərindəndir sadəli təvazikarlıq. Ümumiyyətlə, yaxşı işlər və təvazikarlığı qeyri-dində olanlar da belə çox sevərlər. Yəni, insanların məhəbbətini əldə etmiş ola bilərlər. Həmən şəxslər ki, təvazükar olar. Həmən şəxslər ki, bəli, bəli, yaxşılıq etmək. Həmişə dəyər qiymət verilir cəmiyyət içində, urf içində. Yaxşı əməllər haqqında bir zəhnimə bir hadisə düşdü. İnşallah onu qeyd edeyim. Bir bədxah insan vardı, ümumiyyətlə, çox xasiyyəti tundudur, köbududur, heç kəs tərəfindən istənilmirdi, sevilmirdi. Belə olur ki, dünyasını dəyişir, dünyasını dəyişəndən sonra yəni, çox qonşu sevinir ki, bu getdi artıq, yəni aramızdan getdi. Dəfin edirlər, üstündən 3 gün, 4 gün keçəndən sonra bir qonşusunun yuxusuna girir. Qonşusunun yuxuna girir ki, bu da yuxuda görür ki, bu bərzəx aləmində cənnət bir güşədə oturub. Yuxuda bu qonşusu təəccüb edir, sənin bir əməlin yoxdur. Sən nə səbəb oldu ki, o cür məkanda oturmuşsan? Özü deyir ki, mənə də təəccüblü idi. Məni cəhənnəmin mələkləri sürüyə-sürüyə cəhənnəmə tərəf aparırdılar. Allah xitab etdi ki, durun. Onun bir əməli vardı, o əməlinə görə bütün günahlarını bağışladım. Həmən əməl də hansıdır? Dedi ki, yadındadır, qış vaxtıydı, soyuq vaxtıydı, Bağdadın küçələrindən keçirdin. Gördün, balaca bir pişik balası, büzüşüb, donmaqdadır, soyuqdan öləcək. Rəhmin gəldi, ürəyin yandı, götürdün pişik balasını apardın evə, isti sobanın yanında qoydun, süd verdin, çörək verdin, həyat verdin. Bir balaca pişik balasına, heyvana həyat verdin, Allah deyir ki, sənin bütün günahlarını bağışladım. Yəni, bir yaxşı iş gördün, bir yaxşı əməl gördün, sanki Allah da bir bəhanə axtarır ki, bir yaxşı bir iş insan görə, salih iş görə, nəticədə günahlarını bağışlatdırır. Kim zərrə qədər bir xeyir iş görəsə, Allah da əzri verir. Zərrə qədər bir pis iş görəsə, cəzasını çəkir. İndi bir zərrə əgər deyirsə, indi bir pişik görün zərrədən də böyüdü. Edilən yaxşılıqları əlbəttə ki, Allah da əzrin verir, qiymətin verir, dəyin verir. Bu balaca bir pişik balası, indi insan insana xeyir elər, insan insana əl tutsa, dəstək olsa, Allah daha böyük salih əmələ yüksək qiymət verəcək. Yəni, iman və ixlas, daha doğrusu iman və salih əməllər yaranır, ixlaslı bir əməl, bu da Allahın razılığına səbəb ola bilir. İndi siz acı qeyd elədi, yaxşılıqla bağlı, salih əməllə bağlı. Bu ay Quran nazil olan aydır və həm də İmam Əleyhissalamı biz bu ayda çox zikr edirik. Səhabələr bir gün əyləşmişlər Peyğəmbər Rəsulü Xudayla bir yerdə. Və buyururlar ki, ey Allah Rəsul, nədən sən İmam Əlini bizdən çox sevirsən, bizdən çox istəyirsən, ona bizdən çox dəyər verirsən? Yadımızdadırsa, biz söhbətlərimizdə dedik ki, Əzət Əsələ buyurdu ki, ya Əli, səni məndən və Allahdan başqa heç kəs olduğu kimi tanımadı, sevmədi. Məni səndən və Allahdan başqa heç kəs olduğu kimi tanımadı, sevmədi. Allahı səndən və məndən başqa, ya Əli, heç kəs olduğu kimi tanımadı, sevmədi. Yəni, əlinin dəyəri həqiqətən çox böyüdü və bir gün artıq sahabələr Həzrəti Rəsulullaha etiraz edilər. Deyilər ki, Allahın Rəsulu, bəs nədən sən əlini bizdən çox sevirsən? Həzrəti Rəsulullah onları yığır öz ətrafına və onlara bir sual verir ki, deyir, bir nəfər sizə pisliyə eləsə, nə eləyərsən? Hamısı bir ağızdan deyilər ki, yaxşılıq. Həzrət buyur ki, birdən ikinci dəfə pisliyə eləsə, nə eləyərsən? Bəziləri deyir, yaxşılıq, bəziləri susurlar.
Həzrət buyurur ki, üçüncü dəfə, artıq üçüncü dəfə oradakılar sular ki, yalanırız. Biz onlara, o bizə bir dəfə pislik elədi, biz yaxşılıq elədi. İkinci dəfə də, üçüncü dəfə biz ona yaxşılıq eləyə bilmərik. Həmin şəkildə Həzrət Rəsulullah İmam Əli Əleyhissalama sual verir ki, yəni biri sənə pislik eləsə nə edəsən? Həzrət buyurur ki, yaxşılıq. İkinci dəfə pislik eləsə nə edəsən? İmam Əli buyurur yaxşılıq. Üçüncü dəfə pislik eləsə nə edəsən? İmam Əli buyurur yaxşılıq. Dördüncü dəfə pislik eləsə, İmam Əli buyurur ki, yaxşılıq. Beşinci dəfə Həzrət Rəsulullah yenə sual verir, yəni biri sənə pislik eləsə nə edəsən? Həzrət buyurur, İmam Əli buyurur yaxşılıq. Altıncı dəfə pislik eləsə, İmam buyurur yaxşılıq. Yeddinci dəfə İmam buyurur yaxşılıq. Artıq səhabələr dözə bilmədi, deyə Allahın rəsulu, artıq biz təslim olduq. İndi bildi ki, sən İmam Əlini bizdən niyə çox sevirsən? Yəni bizim söhbətimiz yaxşılıqdan idi, xeyir əməldən danışılırdı. İmam Əli və Peyğəmbərimiz yaxşılığın, xeyir əməlin nümunələridir. Yəni, yaxşılıq deyəndə biz, xeyir əməl deyəndə biz, biz söhbətlərimizdə həmişə də toxunuruq ki, insanlar bəzən onu maddi şeylərdə görürlər. Azı qeyd elədi ki, Allah Rəsulü buyurur ki, heç olmasa bir xoş söz olsa belə, qarşında olan insana bir de, o da bir yaxşılıqdır. O sənin o xoş sözündən ruhlana bilər, onun həyatında dəyişiklik ola bilər. Baxın, yaxşılıq elə bir şeydir ki, bizdə deyirlər ki, yaxşılığa yaxşılıq hər kişinin işidir. Yamanlığa yaxşılıq hər kişinin işidir. O da biz gələk baxışaq ki, insan gələk yaxşılıq etməyi bacarsın. Məxsusən bu ayda, Ramazan ayında çox xahiş edərdik bizi izləyən tamaşaçılardan, məxsusən mömin insanlardan, inanclı insanlardan, oruçdan insanlardan. Siz təsəvvür edin, oruçdan insan, oruç tutub da əgər yaxşılıq edirsə, baxın Allah yanında onun məqamı nə qədər ucalar, nə qədər yüksələr. Sözünüzə qüvvət, mübarək Qurani-Kərimdə Ər-Rəhman surəsində də ayə-i şərifdə buyurur ki, məgər yaxşılığın əvəzi yaxşılıq deyilmi? Yəni ki, bu cəzası, əcri, savabı, yaxşılıq deyilmi? Yəni bu gözəl ayələr də bizə təşviq edir ki, bir yaxşı əməl, salih əməl görməyə biz həvəslənək, əvəzin də mükafatı da elə yaxşılıqla Allah Taala əcrini verəcək. Təşəkkür edirik, dəyərli insanlar. Məncə, bugünkü verişimizdə sizin o açıladığınız məqamlar tamaşaçılarımız üçün də çox maraqlı oldu. Doğrudan da gözəl məqamlara toxunuldu və Hacı da çox gözəl bir atalar sözü ilə yekunlaşdırdı ki, yaxşılığa yaxşılıq hər kişinin işidir, yamanlığa yaxşılıq hər kişinin işidir. Bu müqəddəs ayda Allahdan arzumuz budur ki, bizim hər birimizi salih əməl sahiblərindən etsin. Allah Taala tutduğunuz orucları, etdiyiniz ibadətləri qəbul etsin deyirik və dəyərli məddahımız Vüqar Nəcəflinin ifası ilə bugünkü proqramımızı yekunlaşdırırıq. Var olun, gələn görüşlərə dək. Təşəkkür edirəm. Mən də ilk öncə dəyərli izləyicilərimizi salamlayıram. Allah tutduğunuz orucu, ibadətinizi qəbul eləsin. Çox gözəl mövzudur və Hacı da qeyd elədi Əleyhissalamdan. Ad gətirdi. Həm səxavət baxımından, həm bütün Əli Əleyhissalamda olan fəzilət, məqamlar və bir gözəl Məhəmməd Füzulinin məthiyyəsi var Əli Əleyhissalam haqda. İnşallah onları sizlərə təqdim edim. Bismillahirrahmanirrahim Ya Rahman, ya Rahim. Əzbər olmuşdur dilimdə, ya şanlı namın, ya Ali. Əzbər olmuşdur dilimdə, ya şanlı namın, ya Ali. Mən kiməm aləmdə bir kəmtər qulamın, ya Əli. Şükr ola Allah həkim, sayə salıbdır başımə. Şükr ola ya Allah həkim, sayə salıbdır başımə. Taati hatta həmişəyəm, ehtiramım ya Ali. Müshəfi həqdə olan hər hikmətin mənasıdır.
Hikmətin kani olan, hikmətin kani olan hər bir kəlamın ya Əli. Kim nicaya ad istər qiyamətdə gərəkdir saxlayayam. Kim nicad istər qiyamətdə gərəkdir saxlayayam. Taəti həb tək həmişə ehtiramın ya Əlim. Cümlə insanlar, mələylər Kəbə tək məbəd salayar. Cümlə insanlar, mələylər Kəbə tək məbəd salayar. Hər yerin kim orada olmuşdur məqamın ya Əlim. Lütfü süfrəndən sənin, lütfü süfrəndən sənin hər ləhsədə min feyzanın yar. Bu Füzuli bir dedər həmdi səlamın ya Əli. Ya Əmir el-Muminin Heydər Kərrar. Hər iki dünyaya rəhbər ya Muhammed ya Əli. Hər iki dünyaya rəhbər ya Muhammed ya Əli. Ey şəfi-i ruzi məhşər ya Muhammed ya Əli. Ey şəfi-i ruzi məhşər ya Muhammed ya Əli. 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 Sən əmir el-müminin sən, səndə var sirri Xuda. Sən əmir el-müminin sən, səndə var sirri Xuda. İsminə nazil olubdu Seyfə illa Zülfüqar. İsminə nazil olubdu Seyfə illa Zülfüqar. Ya Muhammed ya Əli. Ya Muhammed ya Əli. Ya Muhammed ya Əli. Ya Muhammed ya Əli. La feta illa Əli. La seyfə illa Zülfüqar. La feta illa Əli. La seyfə illa Zülfüqar. Həmdə oldu fethi Xeybər ya Muhammed ya Əli. Həmdə oldu fethi Xeybər ya Muhammed ya Əli. Ya Muhammed ya Əli. Ya Muhammed ya Əli. Ya Muhammed ya Əli. Ya Muhammed.